8 noyabr Zəfər günü münasibəti ilə Sumqayıt şəhərində möhtəşəm konsert proqramı təşkil edilib. Konsert proqramında Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə və təşkilatların nümayəndələri, şəhid ailələri, qazilər və minlərlə şəhər sakini iştirak edib. Azərbaycanın tarixi zəfərinin 2-ci il dönümü münasibəti ilə keçirilən konsert proqramı Sumqayıt şəhər icra hakimiyyətinin qarşısındakı meydanda təşkil edilib. Konsert proqramında Azərbaycanın tanınmış müğənniləri iştirak ediblər. Zəfər günü Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Prezident İlham Əliyevin 2020-ci il dekabrın 3-də imzaladığı sərəncamla təsis edilib. Qarabağ zəfəri eyni zamanda ədalətin zəfəri, haqqın təntənəsidir. Vətən müharibəsi Qarabağ zəfərinə aparan yol cəmi 44 gün çəkdi. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan qələbə strategiyası Prezidentimiz İlham Əliyevin illər boyu səbirlə, müdrikcəsinə apardığı yorulmaz mübarizə, zamanın tələbinə uyğun atılan düşünülmüş addımlar, yerli yerində edilən diplomatik gedişlər Azərbaycanı daha da qüdrətləndirdi. Azərbaycan xalqının vətən müharibəsi, Şuşanın fəthi müasir hərb tarixində nadir hadisədir. Bir çox cəhətdən fenomendir. Qarabağ zəfərində 1-ci vitse prezident Mehriban Əliyevanın böyük xidmətləri də bugün minnətdarlıq duyğuları ilə xatırlanır. Prezidentimiz İlham Əliyevin ən yaxın və sədaqətli silahdaşı olan Mehriban xanım torpaqlarımızın azad olunması uğrunda mübarizəyə güclü siyasi və mənəvi dəstək verirdi. Prezidentin xalqa hər bir müraciəti, milli həmrəyliyə hər bir çağırışı böyük əks-səda doğurur, hər kəsi təsirləndirir. Müzəffər Ali Başkomandan İlham Əliyevin sərkərdəliyi ilə vətən müharibəsinə başlayan xalqımız və rəşadətli ordumuz işğala son qoyaraq həm də ədaləti, haqqı bərpa etdi. Torpaqlarımız hərbi siyasi yolla azad olundu. Dövlətimizin başçısı 44 gündə xarici mediyaya, nüfuzlu telekanallara 30-ədək müsahibə verdi. Münaqişənin səbəbləri barədə əsl həqiqətləri Azərbaycanın ədalətli, haqlı mövqeyini bütün dünyaya çatdırdı. İstər 44 günlük vətən müharibəsi, istərsə də şanlı zəfərimizdən ötən 730 gündə baş verənlər Azərbaycanın gücünün əyani göstəricisi sübutudur. 21-ci əsrin müharibəsini aparan Azərbaycan, Şuşada azad edilmiş digər ərazilərdə inanılmaz möhtəşəm bərpa quruculuq işləri görür. Konsertin sonunda atəş və şanlıq olub. Zəfər bayramımız mübarək. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.